Mən Şuşada 3 dəfə olmuşam. Daha öncə Ağdamı, Füzulini və başqa yerləri də görmüşdüm. Xirosima kimidir. Şuşa isə Qarabağın incisidir. Azərbaycanın da baş tacıdır. Cənubi Qafqazın zirvəsində möhtəşəm qədim şəhərdir. Buranın ən gözəl şəkildə dünyaya tanıtdırılması üçün Azərbaycan lazım olan addımları atır. Bunu Türkiyənin Azərbaycandakı səfiri Cahit Bağcı Gəncəyə səfəri zamanı jurnalistlərə açıqlamasında deyib. Bu savaş Kafkasya açısından, Hazar açısından, Türk dünyası açısından önemli bir dönüm noktasıdır. Türkiye bu savaşta ilk günden itibaren Tovuz'daki ilk saldırıların başladığı andan itibaren Azerbaycan'ın, kardeş Azerbaycan'ın yanında olmuştur. Siyasi ve manevi desteğini vermiştir. Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan ilk dakikadan itibaren Azerbaycan Cumhurbaşkanı Sayın İlham Aliyev'in yanında olduğunu dünyaya ifade etmiştir. Ermeniler işgal ettikleri topraklarda 30 yıl boyunca siper kazmışlardır. Tankları saklama alanları, topçu mevzileri yapmışlardır ve mayın döşemişlerdir. Onlar bu savaşın 44 günde bitebileceğini hiç hesap edemediler. Ama Azerbaycan ordularının kumandanı İlham Aliyev'in o yumruğu var ya, o yumruğu, her şeyi, o masayı, o Ermenilerin bütün o yaptıkları 30 yıllık tahkimatı 44 günde darmadağın etmiştir. Çok şükür. Tekrar kutluyorum ben Azerbaycan'ı, Azerbaycan halkını, şehitlere Allah'tan rahmet diliyorum. Bütün sivillerin acısını paylaşıyoruz. Şehitlerin acısını paylaşıyoruz. Onların acısı bizim acımızdır. Qeyd edək ki, Cahit Bağcının Gəncə şəhərinə səfəri şəhər rəsmiləriylə görüşdən başlayıb. Bir sıra məsələlərin müzakirə olunduğu görüşdə Türkiyə-Azərbaycan münasibətləri, Türk iş adamlarının Gəncədə həyata keçirə biləcəyi yeni iqtisadi layihələr barədə müzakirələr aparılıb. Rəsmi qəbuldan sonra qardaş ölkənin Azərbaycandakı baş diplomatı Şəhidlər Xiyabanı ziyaret edib. Türkiyə səfirliyi adından əbədi məşəl kompleksinə əkdil qoyub, vətən müharibəsində həyatını itirən şəhidlərimizin məzarlarını ziyaret edib. Səfər çərçivəsində Türkiyəli səfir vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələri tərəfindən ballistik raketlərlə hədəf alınan yaşayış massivlərinə də baş çəkib. Burada diplomata öldürülən günahsız insanlar barəsində məlumat verilib. Düşmənin məqsədli şəkildə sadə vətəndaşları hədəfə aldığı bildirilib. Diplomat Gəncə şəhərinə səfəri çərçivəsində daha bir neçə görüş keçirib. Məlumat üçün bildirək ki, bu səfər Türkiyəli diplomatın Gəncə şəhərinə ilk rəsmi səfəridir.